Hafif salam dostlar, mən Tamir İlan Əmzeyev və bugün həmin o çox gözlənilən videonu paylaşıram. Yadınızdadırsa bundan tam bir ay əvvəl, 1 avqust Instagram hekayəmdə 1 aylıq bədən dəyişimi videosu çəkəcəyimi açıqlamışdım. Həmin videonu izləyirsiniz. Bu müddət ərzində sizinlə bədənimi bölüşməmişdim, sadəcə Instagramda günlük məşq və yemək barəsində bəzi hekayələr atırdım. İzləməyənlər üzülməsin, Instagram hesabıma daxil olub, hashtag 30 gün idman adlı highlight-ı keçid edib, hamısını bir-bir izləyə bilərsiniz. Və girişi çox uzatmadan videomuza keçid alaq. Mən 1.80 boylarımda 70 kilo və ömrü həyatımda həmişə arıq biri olmuşam. Bugündən etibarən buna son vermək istəyirəm və buna görə də idmana başlayıram. 30 günlük çətin müddətə girməmişdən öncə təbii ki məlumata ehtiyacım var idi. İdman haqqında məlumatım çox az idi, nə idman haqqında bir şey bilirdim, nə də qidalanma haqqında nə isə bir şey. Buna görə də bir neçə günümü fitness videoları izləyərək keçirirdim və qeydlər tutmağa başlamışdım. İnternetdə bir sürü idman proqramı və yemək məsləhətləri var idi. Amma işin maraqlı tərəfi o idi ki, bir idmançı bloger tərəfindən verilən məsləhət, o birisi idmançı bloger tərəfindən düzgün olmadığını vurğulayırdı. Buna görə də biraz çarəsiz qalmadım deyil. Və son olaraq, ən məntiqli məsləhətlərə qulaq astım və öz idman proqramımı özüm yazdım. Üç şeyin önəmli olduğunu fərqində idim. Yuxu, qidalanma və təbii ki, idman. Yuxum bərbad idi. Normalda səhərə qədər oyaq qalıb, səhər hava işıqlarında yatırdım. Elə gün olurdu ki, heç yatmırdım. Mənə bu rejimdə ən çətin gələn isə yuxu idi. Çünki axşam saat 12-də yatıb, səhər saat 8-də oyanmalı idim. Düşünün, bu rejimdən çıxıb, bu rejimə girirsiniz və inanılmaz çətin idi. Amma bir məqsəd qoymuşdum və o məqsədə çatmalı idim. Bəs necə düzəltdim? Telefonumda hazır ayar olaraq gələn bedtime proqramından istifadə edirdim. Proqrama sadəcə saat neçədə yatıb, səhər saat neçədə oyanmaq istədiyimizi və bu rejimin həftənin hansı günləri keçərli olmasını əmrini verirsiniz. Və geriyə sadəcə yatmaq qalır. İlk günlərdə çox çətin idi, yuxum əslə gəlmirdi və telefon istəyirdim, amma telefon da saat 12-də bağlanmışdı. Buna görə də ilk günlər yerimdə oturub, nə vaxt sıxılıb yataram deyə gözləyirdim. Bəzən də heç yata bilmirdim. Səhər saat 8-də. Axşam neçədə yatdım, heç özüm də bilmədim. Of. Ortalama 4-5 saat falan yatmışam. Hələ uyudu, hələ bugün idman da var. Of. Bu sadəcə ilk günləri idi, növbəti günlərə rejimlə ayaqlaşmışdım.
Öyrəndiyimə görə əzələnin inkişafı üçün iki şeyə ehtiyac var imiş. Karbohidrat və protein. Mən bunların heç birini nə protein tozundan, nə də hazır həblərdən istifadə eləmədən sadəcə normal qidalardan alırdım. Amma normal qədər yemirdim. Bu rejimdə mənə ən asan gələn hissə yemək hissəsi idi. Amma asan deməyimə baxmayın, indi açıqlamasını verəndən sonra başa düşərsiniz niyə belə deyirəm. Mən idman müddətinə girməmişdən əvvəl gecə saat 2-3 demədən hər şeyi rahatlıqla yiyən biriyəm. Və 19 yaşıma qədər heç vaxt da kökəlməmişəm. Amma mən öyrəndiyimə görə idman eləyən insanlar yediyi hər şeyi qramla ölçürmüş. Niyə ölçürmüş? Çünki artıq yediyi yemək kökəlməyə verməsin deyə. Amma məndə artığı kökətmədiyi üçün bazardığımdan da çox yeməyə çalışırdım. Çox dəyərsiz bədən mexanizmi. Səhər yeməyində əsasən yumurta və yulaf yeyirdim. İlk həftələrdə yumurta sayısı 4 idi, amma sonrakı həftələrdə son həftələrə çatdıqca yumurta sayısını 8-ə qaldırdım və çox çətin idi. Günorta yeməyində əsasən karbohidratlı yeməklərə üstünlük verirdim. Yəni makaron düyü tipli yeməklər, amma bunları da tək yemirdim. Günorta yeməyinin vaxtıdır. Dediyim kimi günorta yeməkləri əsas karbohidrata üstünlük verirəm. Amma burada deyəsiz ki, nə makaron var ki, yəni burada karbohidrat azdır. Bununla 2 qab yeməliyəm. Axşam idmandan gələndə isə əsasən proteinli qidalar üstünlük verirdim. Amma gün ərzində bu qədər çox yemək yeməyimə baxmayaraq, gecə aclıq hissi ilə oyandığım da olurdu. Bu saatda niyə oyaqam? Çünki acam. Gecə bu vaxtda da acım varsan da. Yemək haqqında çox danışa bilərəm, amma bu video mənim bədən dəyişimim haqqındadır. Ona görə də videonu çox uzatmıram. İlk öncə bir şey açıqlığı gətirmək istəyirəm. Çünki bu sual mənə Instagramda çox verilir. Və Instagramda da açıqlamışdım, amma yenə də bu sual təkrar-təkrar mənə verilir. Aa, hansı idman zalda o elə işləyir? Axı, karantin bölüydü, qağaş. Heç bir idman zalı açıq deyil. Bu sadəcə öz şəxsi zalımızdır və hələ də istifadəyə verməmişik. Boşdur. Amma hamınızı karantindən sonra idman zalına gözləyirəm. Hə, gəldiyindən əsas yerə. İdmanda isə belə başlamışdım. Bədənim həm zəif, həm də idman alışıq olmadığı üçün idmanın ilk günlərində dəhşət yorulurdu. Buna görə də ilk günlər yüngül çəkilərlə başladım, amma bu belə mənə ağır idi. Axşam idmandan gəlirdim, yata bilmirdim, yatırdım amma səhər oyna bilmirdim falan, dəhşət idi ilk günlər. İdmanın ilk günlərində full body işləyirdim, yəni bütün bədəni işləyirdim. Amma sonradan müəyyən bir proqrama keçməliydim və dediyim kimi, proqrama özüm yazmışdım. Proqrama görə həftədə 4-5 dəfə məşqə gəlirdim və hər məşq günü sadəcə bir əzəliyə işləyirdim. Birinci gün sinəyi, üçüncü gün kürək, dördüncü gün biceps və triceps, beşinci gün çiyin, altıncı gün ayaq günü idi. Amma bəzən ayaqla çiyin gününü birləşdirirdim. Mənə həmişə ən ağır gələn gün ayaq və kürək günü idi. Çünki normaldan qat-qat ağır çəkilərdə işləyirdim. Axşam saat 7-dir və idman vaxtıdır. İdmana gəldim. Otuz
günlük dəyişim videosu çektiğim için daha elverişli məşq eləməliydim ve istedim ki 30 gün beni görmeyen birisi 30 gün sonra beni görəndə tanımasın. Buna göre de her məşqini çekini bir öncekinden artırırdım. Mesela bench press'i ilk gün çeksiniz, sonra 5, sonra 10, sonra 15 ve bir de baktım ki 80 kiloluk çekini sinemin üstünde tutmuşam. Daha ağır işlemeye başlayandan sonra psix olmuştum ve her gün məşğul etmək bu əzələn yanğısını hiss eləmək üçün səbirsizləndi. Hə, belə. İndi 30-cu günün 30-cusundayım. Sonuncu gündəyim. Sözü çox uzatdım, amma az spoiler verdim. İndi isə heç nəyi gizlətmədən bütün spoilerların üstündən keçək və 30 gün idman videomuzun nəticəsi. By your shadow.